Salam əziz izləyicilər, videomuza xoş gəlmisiniz. Bugün mən sizlərə sadəcə telefon və kompüter vasitəsilə necə aylıq gəlir əldə edə bilərsiniz, onu izah edəcəm. Bunu sadə bir sayt vasitəsilə həyata keçirəcəyik. Bu saytda siz heç bir yatırım etmədən aylıq yüksək məbləğlər qazana bilərsiniz. Bu saytın ən başdan sona qədər izahı videonun davamında olacaq. Bunların hər birini görmək üçün videonu sona qədər izləməyi unutmayın. İndi isə keçək saytın izahına. Saytın qeydiyyat linkini həm açıqlamaya, həm də rəylərə yerləşdirəcəm. Həmin linkə klik etdikdən sonra belə bir səhifə açılacaqdır. Burada ilk öncə sizə necə qeydiyyatdan keçə bilərsiniz, onu izah edəcəm. Bunun üçün sağ hissədə registr hissəsi vardır. Registr hissəsinə klik etdikdən sonra birinci sətrə e-mail adresinizi, ikinci və üçüncü sətrə parolunuzu qeyd etdikdən sonra şərtləri qəbul edə klik edirsiniz və registr hissəsinə klik etməyiniz kifayətdir ki, artıq saytdan qeydiyyatdan keçmiş sayılırsınız. İndi isə mən öz hesabıma keçid edirəm və saytın izahına davam edirik. Saytdan qeydiyyatdan keçdikdən sonra belə bir səhifə açılacaqdır. Burada sol hissədə hal-hazırda mənim balansımı görürsünüz. Balans burada xallar vasitəsilə hesablanacaqdır və daha sonra biz bu xalları real pula, yəni manata çevirəcəyik. Onu necə edəcəyik? Videonun davamında onu da izah edəcəm. İndi gələk əsas məsələyə, bu xalları necə qazanmaq olar? Hər birini indi tək-tək izah edəcəm. Xalların qazanılmasının müxtəlif üsulları vardır. Birinci üsul sadəcə reklam izləyərək bunu qazanmaqdır. Bunun üçün sol üstədə View Ads hissəsinə klik edirsiniz. View Ads hissəsinə klik etdikdən sonra belə bir səhifə açılacaqdır. Gördüyünüz kimi hal-hazırda 16 reklam var və mən bu reklamlardan birini izləmişəm. İkinci reklama klik edək və burada qeyd olunub ki, bu reklamı 15 saniyə izlə və bunun qarşılığında 2.4 xal əldə et. Və bu reklamı izləmək üçün reklamın üzərinə klik edirəm və məni belə bir səhifəyə yönləndirəcəkdir. Həmin səhifəyə yönləndirdikdən sonra geri qayıdaraq görəcəksiniz ki, burada 15 saniyənin geri sayımı başladı. Və bu 15 saniyə bitdikdən sonra sağ hissədə də gördüyünüz kimi balansıma 2.4 xal əlavə ediləcəkdir. 15 saniyəsinin bitməsini gözləyərkən istədiyiniz yerə gedə bilərsiniz, lakin bu hissəyə aiddir bu dediklərim. Gördüyünüz kimi sadəcə 15 saniyə gözlədim və bunun qarşılığında 2.4 xal qazandım. Və burada gördüyünüz kimi müxtəlif üsullarla reklamlar vardır və hər birinin özünə məxsus saniyəsi, özünə məxsus xalı vardır. 5 saniyəli reklamın üzərinə də klik edirəm. Dediyim kimi, reklama yönləndirdikdən sonra həmin reklamda qalmağa ehtiyac yoxdur. Burada geri sayım başlayacaqdır. İstədiyiniz yerə gedə bilərsiniz. Və sayta geri dönərək görəcəksiniz ki, balansınıza 0.8 xal əlavə edilib. İndi gəlik reklamın digər hissəsini izah edim. Burada digər hissədəki fərq ondan ibarətdir ki, siz yönləndirdiyi reklamda gözləməli olacaqsınız. Məsələn, burada hal-hazırda məni bir reklama yönləndirdi və yuxarıda gördüyünüz kimi bar tamamlandı. Bu bar tamamlanana qədər siz bu saytda gözləməlisiniz. Və bar tamamlandıqdan sonra sayta geri dönərək görəcəksiniz ki, sağ hissədə balansınıza coin əlavə edilib. Burada 5 saniyəliyin də üzərinə klik edirəm. Gördüyünüz kimi yuxarıda yenidən 5 saniyəlik bar tamamlanacaqdır. Və bu 5 saniyə bitdikdən sonra reklamların hər birindən çıxa bilərsiniz ki, balansınıza xal əlavə edilsin. Gördüyünüz kimi reklam izləyərək xal əldə edilmə bu qədər sadə üsulla olacaqdır. Burada gördüyünüz reklam sayıları əlbəttə ki, sabit deyildir. Siz hər bir neçə saatdan bir bura daxil olaraq yeni reklamlarla tanış ola bilərsiniz və bu yeni reklamları izləyə bilərsiniz. Gəlik ikinci hissəyə, digər hissədə necə qazanc əldə edə bilərsiniz? Burada təkliflər hissəsi vardır. Təkliflər hissəsində müxtəlif tapşırıqlar olur və siz bu müxtəlif tapşırıqlardan müxtəlif gəlirlər əldə edə bilərsiniz. Hal-hazırda gördüyünüz kimi qarşınızda belə müxtəlif oyunlar və müxtəlif firmalar vardır. Mən özüm Timeball-dan istifadə etmişəm. Keçən səfər bu videonun altına bəzi kommentlər gördüm ki, burada hər birinin tək-tək izah edilməsini istənmişdi. Burada müxtəlif cür üsullarla qazana bilərsiniz və bunu siz özünüz seçməlisiniz. Gördüyünüz kimi qarşınızda minlərlə oyun, minlərlə təklif vardır və bunlar sizə ən münasib olanı seçəcəksiniz. Məsələn, mən keçən səfər Timeball-dan özüm istifadə edərək buradan gəlir əldə etmişdim. Timeball-dan istifadə etmək üçün qeydiyyatdan keçməlisiniz. Hər hansısa bir sualınız yaranarsa, əgər istəyiniz olarsa, bir videoda Timeball-a daxil olaraq Timeball-un içərisindən də necə pul qazana bilərsiniz, onu izah edəcəm. Buradakı məntiq necədir? Timeball belə özü bir şirkətdir. Timeball və bu sayt müəyyən əməkdaşlıq bağlayıb və siz Timeball-dakı tapşırıqları yerinə yetirdikdən sonra orada qazandığınız coinlər bura coin kimi əlavə ediləcəkdir. Yəni, eyni məntiqləndir. Həmçinin burada müxtəlif digər yerlər də vardır ki, məsələn, Torox vardır ki, Torox-a daxil olduqdan sonra qarşımızda müxtəlif oyunlar olacaqdır və hər birinin özünə məxsus təklifi olacaqdır. Məsələn, üzərinə klik edərək gördüyünüz kimi özünə məxsus şərtləri vardır və siz bu tapşırığı sona qədər tamamladıqdan sonra
balansınıza 18500 xal əlavə ediləcəkdir. Və yaxud da sona qədər tamamlamaq istəmirsiniz, müəyyən ortaya qədər tamamlayıb 9000 xalınızı götürüb oyundan çıxa bilərsiniz. Aşağıda da gördüyünüz kimi müxtəlif ölkələrdə müxtəlif qazanclar görürsünüz. Bunu Azərbaycan kimi qeyd etdikdə, hal-hazırda azərbaycanlı şəxslərin qazandığı xalları və haradan qazandıqlarını görürsünüz. Məsələn, Kamran adlı şəxs 53 dəqiqə əvvəl Roms adlı oyundan qazanc əldə edib. Və siz də bu oyunu yükləyərək 5-ci levelə çatdıqdan sonra 39 xal, 10-cu levelə çatdıqdan sonra 111 xal, 15-ci levelə çatdıqdan sonra 189 xal qazana bilərsiniz. Bu saytda qazanc necədir? İlk öncə sayta daxil olduqdan sonra reklamları izləyirsiniz. Reklamlar bitdikdən sonra bura daxil olaraq təklifləri yerinə yetirməyə çalışırsınız. Və təklifləri yerinə yetirərək gördüyünüz kimi qarşısında yüksək məbləğləri var və onları qazana bilərsiniz. Gələk digər hissələri izah edim. Burada leaderboard hissəsi vardır. Hal-hazırda aktiv deyildir, lakin siz dəvət etdiyiniz şəxslərə və tamamladığınız tapşırıqlara görə burada yarışmaya daxil ediləcəksiniz. Yəni, siz öz reklamınızı və tapşırıqları yerinə yetirərkən burada digər insanlarla müqayisədə yarışmaya daxil olmayacaqsınız və həmin yarışmadan heç bir şey etmədən gəlir əldə edəcəksiniz. Hal-hazırda yuxarıda mənim bu yarışmalardan əldə etdiyim məbləği görürsünüz. Mən bu yarışmalardan 7 dollar əldə etmişəm. Siz də eyni üsulla əlavə gəlir qazana bilərsiniz. Bunun üçün nə etməlisiniz? Məsələn, burada yarışmalardan biri dostlarınızı dəvət etmə yarışmasıdır. Affiliate hissəsində promo material hissəsinə daxil olursunuz və buradakı linki öz dostlarınıza yönləndirərək, onları bu sayta dəvət edərək onların qazanc əldə etməsindən siz də qazanc əldə edə bilərsiniz. Gələk əsas məsələlərdən biri buradan pulu necə çıxara bilərsiniz, onu izah edəcəm. Biz dəfələrlə buradan pul çıxarışı etmişik. Əgər sübut kimi istəsəniz, reylərdə qeyd edin, sizə sübut kimi də göstərə bilərəm. Və yaxud da ki, mən dediyim kimi heç buna ehtiyac yoxdur. Withdraw hissəsini gəlib kripto hissəsini seçirsiniz və hər hansısa bir pul qabınızı əlavə edirsiniz. Məsələn, hal-hazırda mənim səhv eləmirəmsə, Litecoin pul qabım bura əlavə edilib. Pul qablar nədir? Kriptovalyutada hər birinin özünə məxsus pul qablısı olur. Məsələn, nümunə kimi Binance Faucet Pay göstərə bilərəm. Həmin pul qabını açdıqdan sonra hansı üsulla çıxarış etmək istəyirsinizsə, həmin coin-in linkini gəlib bura yerləşdirirsiniz və buradakı məbləği qeyd edirsiniz. Məsələn, hal-hazırda Litecoin-i qeyd etdim. Səhv eləmirəmsə, Payer hesabım da bura daxildir, bəli. Payer hesabımı da daxil etdikdən sonra gördüyünüz kimi balansınızda minimum 1000 xal olmalıdır ki, buradan çıxarış edəsiniz. Hal-hazırda balansımda 8000 xal vardır və bu 8000 xalın dəyərinə baxaq. Bir dəqiqə. Bəli, gördüyünüz kimi 8000 xalın dəyəri hal-hazırda 8 dollardır. Mən bu balansı hal-hazırda çıxartmayacağım, çünki mənə görə aşağı məbləğdir. Daha yüksək məbləğlər olduqda elə çıxartıram. Və mən bu 8000 xalı təxminən 2-3 gün ərzində toplamışam. Siz də bura daha çox vaxtınızı ayıraraq daha yüksək gəlirlər əldə edə bilərsiniz. Əgər pul çıxarma haqqında hər hansısa bir sualınız yaranarsa, hal-hazırda ekrana çıxan Instagram səhifəsinə yazmağınız kifayətdir ki, biz sizə köməklik edək. Saytın hələlik izahı bu qədərdir. Əgər hər hansısa bir sualınız yaranarsa, rəylərdə qeyd etməyi unutmayın. Kanala abunə olaraq yeni gələcək pul qazanma saytlarından xəbərdar ola bilərsiniz. Sağ olun, salamat qalın.